54 yaşlı Hatəm Əbuharbit Amerika Birləşmiş Ştatlarının Texas ştatındakı Houston şəhərində yerləşən marketlərdən birində satıcı işləyirdi. Fevralın 7-sində dükana daxil olan iki quldur qarət zamanı Hatəmi güllələyib. Hadisə yerində həlak olan Hatəmin ölümündən isə itinin xəbəri olmayıb. O, fevralın 7-sindən bəri Hatəmin mənzilinin qarşısında sahibini gözləyir. Evin qarşısında sakitcə oturan heyvana Hatəmin qonşusu Miranda Perez qulluq edir. Bu sədaqətli, gözəl iti mərhum Hatəmin qardaşına vermək istəyirəm. İt sahibsiz qalmamalıdır. O çox sədaqətlidir, həm də kədərlidir deyə Miranda Perez söyləyib.